Cənab prezident, xahiş edirəm, bu rüşvətxorluğu Ağdamda yığışdırın. Bunlar girdi məsili eləyib, rüşvət alıblar ki, mən sizə müraciət eləmişəm dəfələrlə, cənab prezident. Məhdud da göndərmişəm. Ona görə bunlar bunu elədilər ki, mən danışmayım, mənim ağzımı bundan yumsunlar. Ağdam rayon sakini Səfərov Elçin Zülfü oğlu müraciət edərək bildirir ki, 44 günlük vətən müharibəsi zamanı onun evinə də ziyan dəydiyini və daha sonra aidiyyatı qurumlardan gəlib evə baxış keçirildiyini, lakin evdə iş bitməmiş yarımçıq iş görüldüyünü deyir. Ərazi nümayəndəsi Məhəmməd Əli İmanovun rüşvət alaraq saxta sənət düzəltdiyini, görülən işlərin isə sənətdə yazılmadığını bildirir. Vətəndaş icra hakimiyyətinə müraciət etdikdə isə, oradan ona get tikinti şirkətindən tələb et cavabını aldığını deyir. Vətəndaş ölkə başçısı İlham Əliyevdən ona kömək olmasını istəyir və dövlət təhlükəsi xidmətinin gələrək Ağdamda bu məsələni araşdırmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Ağdam rayon Zəngəzur kənd sakini Səfərov Elçin Zülfüoğlu. Ailəliyəm, 3 övladım var. Bu evdə yaşayıram, şəxsi öz evimdir. 2-ci Qarabağ müharibəsi zamanı 44 günlük müharibədə Erməni vəhşiliyi nəticəsində yaşadığım evimə ziyan dəymişdir. Sizin göstərişinizlə gəldilər evimə baxış keçirdilər müvafiq qurumlar və çəkiliş apardılar. Sizin göstərişinizlə Nazirlər Kabinetinə göstərişinizi verdiniz və mənim də evimə pul ayrıldı Nazirlər Kabineti tərəfindən sizin göstərişinizlə. Təmir tikinti şirkəti gəldi, qaçayardı şəxs, evimin yarısını demont elədi, saxladı ki, limitiniz tutardı. Ondan sonra mən gedirəm icra hakimiyyətinə ki, icra hakimiyyətinə yaxınlaşıram. Deyirəm ki, mənim evimə deyir ki, biz o tikintiyə qaçmırıq. Bizim ona şəhər salma deyir, işi görür. Mən də gəlirəm, bəs şəhər salma işi görürsə, niyə saxtaçılıq Ağdamda baş alıb gedir? Bizim ərazi nümayəndəm, Zəngəzur kəndinin ərazi nümayəndəsi burada rüşvət alaraq, burada yəni rüşvət var. Faktla danışıram, mən yalandan danışmıram. Bax, görülən işlər burada yazılmamış. Bax, baxın, cənab prezident. Görülən işlər yazılmamış. Mənim burada şəxsiyyət vəsiqəmin PIN kodu olmayaraq. Bir dənə nömrəm var. İmzam yoxdur. İmzalar ayrı-ayrı imzalardır. Baba, yoxdur imzam. Nə də şəxsiyyət vəsiqəmin PIN-i yoxdur burada. Bunu özlərindən qaçayaldı şəxslə. Mənim ərazim Ağdam Zəngəzur kəndinin ərazi nümayəndəsi Məhəmməd Əli İmanov. Burada 100% rüşvət var. Rüşvətxorluq var burada. Bunu özündən gedib deyirəm, deyir mən səhv eləmişəm, karıxdırıblar məni. Bəs sən karıxdırıblar deyir, mən 3 uşaqla çöldə qalmalıyam, ay Məhəmməd Əli. Çöldə qalmalıyam. Gedirəm icra hakimiyyəti, icra hakimiyyəti deyir, biz qaçmırıq. Gedin. Tikinti aparan şirkətlə danışır. Tikinti aparan şirkətində rəhbəri Qaçay adlı şəxsin familiyasında bilmirəm. Vallah burada qan-qan edir. Deyir ki, gedənin haqa qələb edir qora. Bu sənəti də cüaldıq verir Məhəmməd Əli, deyir ki, sən evi təhvil götürmüsən. Mən də deyirəm ki, mənim burada görülən işlər tam yazılmayıb. Bunlar karıxıblar. Bu sənəti mənə göndəriblər. Burası karıxıblar. Səhv eləyiblər burada. Görülən işlər də yoxdur burada. İmzam da güya mənim imzamdır. Bu da mənim ərazi nümayəndəmin rüşvət alıb becat vurduğu sənətdir. Faktla. Rüşvət alıb Məhəmməd Əli İmanov. Traktor parkını oxuyub gəlib ərazi nümayəndəsi qovurlar. Bizim ərazi nümayəndəm Ali Savadlı Vidadi Quluyevi çıxartdılar. Evinə bomba düşdüyünə görə sizə oğlum müraciət eləmişdi. Ona görə çıxartdılar. Yerinə gətirdilər traktorda parkında oxuyan, mexanizatorluq oxuyanı gətirib bizə ərazi nümayəndəmizi qoyublar. Ərazi nümayəndəsi olar mexanizatordan. Cənab prezident, xahiş edirəm, bu rüşvətxorluğu Ağdamda yığışdırın. Bizə görə 1000 manat aydınız bizə, həmən 1000 manatı da verməyiblər. Gedir icra hakimiyyətinə deyir, bugünkü sizə Nazirlər Kabineti deyir, pul yoxdur büdcədə, verəcəkdir. Siz bu pulu bizə ayırmışsınız, 1000 manat siz bizə, bütün Zəngəzur, Maarızlıyə 1000 manat ayırmışsınız. 180 nəfərin Ağdamda pulun sağlayıblar ki, verəcəyik. Mənim evimi düzəltsinlər, mən gəlim evimdə yaşayım, cənab prezident. Sizdən artıq cədə xahiş edirəm. Valla, mənim sizdən başqa kim yoxdur bu ölkədə. Heç kimim yoxdur. Varımda bir qardaşım var, kasıb oğlandı. İmkanı olsa, valla, mən gedir icra hakimiyyətinə. İnləyənə kimi mən icraatın qapısını tanımışamsa, Allah mənə hərət eləsin. Amma bu mənim qolum deyil. Mənim burada sənətim də yoxdur. Şəxsiyyət vəsiqəminizi yoxdur. Burada görülən işlər tam yazılmayıb. Bunlar girdi məsili eləyib, rüşvət alıblar ki, mən sizə müraciət eləmişəm dəfələrlə, cənab prezident. Məhdud da göndərmişəm. Ona görə bunlar bunu elədilər ki, mən danışmayım, mənim ağzımı bundan yumsunlar. Amma yox,
Mənim sizdən başqa kimim yoxdur. Qaçayla Məhəmməd Əli, Ərazi nümayəndəmiz İmanov Məhəmməd Əli. Bunu rüşvət xorluq aldırar elədirər. Buna elə belə girdimə işim peçat vurmaz. Burada pul var ki buna peçat vurulur. Cənab prezident, xahiş edirəm Ağdama DTK-nı özünüz göndərin. Öz göstərişinizlə Ağdamda DTK gəlsin. Gəlsin bunu araşdırsın.